Salamlar olsun hörmətli həmvətənlərim Azərbaycanlılar. Bu gün sizinlə canlı yayımdayıq və onu sizə çatdırmaq istəyirəm ki, bu gün bizim Qarabağımızda, Şuşamızda qondarma Qarabağ Respublikasının yeni prezidentinin inauqurasiyası keçirilir. Ha, yəni hər kəndində yox bunu paşinyan şərəfsizi bilərəkdən Şuşa'ya salıb və bütün erməni diasporası, nə bilim elitaları, dünyadan yığışan lobicilər, generallar, nazirlər hamısı Şuşa'da yığışıblar və bizə qıcıq verirlər. Əfəssurlar olsun ki Azərbaycan tərəfdən, rəsmilər tərəfdən dövlət başçısı və Müdafiə Naziri tərəfdən heç nə eşitmirik. Sakitçilikdir. Sabitliyimizi qoruyuruq. Bu öz yerində. Bu gün sizinlə biz eee taksi şirkətləri və eee taksi fəaliyyəti ilə məşğul olan çasıb kölə səviyyəsinə salınmış Azərbaycan vətəndaşları ilə bağlı olacaq. Əvvəla Onu demək istəyirəm ki, sizinlə ə, taksi ilə bağlı ə, Hollandiyada necədir, qısa məlumat vermək istəyirəm. Yəqin ki, mən əminəm ki, Azərbaycandakı taksi sürücüləri və onların qohum əqrabaları Avropada taksi şirkətlərinin və taksi fəaliyyəti ilə məşğul olan vətəndaşların yaşayış səviyyəsi, qazancı və xərcləri ilə artıq maraqlanıqlar və bilirlər. Mənim deməyimə belə ehtiyac yoxdur, amma mən Amsterdam şəhərində yaşayıram. Bilirsiniz ki, Amsterdam da çox turistik bir şəhərdir və taksi fəaliyyəti də çox geniş yayılıb. Onu da deyim ki, əsasən taksi fəaliyyəti ilə məşğul olan 90% burada vətəndaşlar gəlmələrdi. Yəni, eee, başqa ölkələrdən gəlib burada iş axtaranlardır. Əsasən Ə, ərəblər, türkələr, pakistanlılar, amerika da bununla məşğul olanlar, yəni avropa ölkələrində də ə, taksi sürücüləri demək olar ki gəlmələrdi. Çünki ə, bu insanlar özləri o gəlmələr ki, ə, yüksək ə, təhsil səviyyələri yoxdur, ə, yüksək tə, ə, səviyyədə təhsil almayıblar, ə, taksi sürücülüyü ilə ə ailələrini dolandırırlar. Özdə pis dolandırmırlar. Mən sizə onu açıq dedim. İndi bu dəqiqə mən 1-2 misal gətirəcəm. Mənim burada Hollandiyada Amsterdamda qonşularım var. Türkiyəllər 4-5 nəfər. Onlar taksi fəaliyyəti göstərirlər və bir gün ərzində ən az, yəni 4 saat, 5 saat işləsələr 400-500 avro arası 400-500 avro arası bunların ümumi gəliri olur. Əlbəttə ki, bundan onların vergisi var, ə, maşının xərcləri var, benzin pulu var, nə? bütün xərclər hamısı ondan çıxandan sonra, yəni pis qazanmırlar. Hamısı da hər hansı bir şirkətdə olurlar və onu da deyim ki, taksidə işləyən Amsterdamda maşınların 3-dən aşağı, 3-dən üç, yuxarı yaşı ola bilməz. Yəni 1, 2, 3 yaşı ola bilər. 3 illik maşınlar ola bilər. Təzə maşınlar olmalıdır. Və Hollandiyada onu da deyim ki, taksi e, sürücüsü olmaq üçün lisenziyanı almaq üçün e, fərqli e, banklar var. Onları atlamaq lazımdır. Fərqli imtahanlar var. E, həkim məniyyəsindən keçmək lazımdır. Narkomaniyadan, psixatriyadan. Yəni bu elə-belə bir E, profesiya değil ki, senet değil ki. Sen deyəsən ki, aha, maşını aldım, herhangi bir şirkete zengeledim, gittim oldum taksi sürücüsü ve günde en az işlesem, e, 200-300 avro cibime koyacağım. Belə değil, yani farklıdır. Burada çok bariyeralar var. Onları keçmək lazımdır taksi sürücüsü olmaq için. Ama qazancları da normaldi. Dövlət tarafından da, şirketler tarafından da. E, taksi sürücüləri istismar olunmurlar. Taksi sürücüləri kölə kimi, e, yəni e, e, da, davranışmurlar kölə kimi taksi sürücüləri ilə. Hollandiya ilə bağlı e, bu qədər. E, amma mənə çatan məlumatlara görə Azərbaycan da taksi sürücüləri e, e, əsas qasib insanlardılar. 2 e, universitet e, bitirmiş insanlar belə, vətəndaşlarımız belə taksi sürücülüyü ilə məşğul olurlar və E, pul qazanmağa cəhd edirlər 5-3 manat ailəsini dolandırmaq üçün. Və nə ilə qarşılaşırlar? Taksi sürücüləri e, e, kölə səviyyəsinə salınıblar demək olar Azərbaycan da heç bir e, yəni profsayuz yoxdur, bunların hüquqlarını qoruyan yoxdur. E, göbələk kimi e, artan taksi şirkətləri e, bir tərəfdən e, durmadan çalışır ki, bu taksi sürücülərini e, ə 10 saat, 12 saat, 14 saat, 18 saat belə taksi sürücüləri mənə yazırlar ki, 18 saat belə çalışırlar, pul qazanıb ailələrini dolandırmaq üçün. Və nə ilə qarşılaşırlar? Əgər bir taksi sürücüsü Azərbaycan da bütün xərcləri ödeyərək, yəni ödəməsi üçün deyək ki, 20 manat qazanırsa, 20 manat qazanırsa, onun 4 manatı axşam onun 4 manatı ona çatır. Çünki taksi sürücülərin vergisi var. Yəni qazandıqlarının 20 faizi ən çox çatan halda. Yəni maksimum ola bilər 30 faizi bunların olur. Amma bu bu qazandıqları 30-40 manattan bunlar 20 manattan nədən bir gün ərzində bunlar 80 faiz xərclərini ödəyirlər. Benzin pulu, maşının ə, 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 klip formada, yani e, istifadə olunduqdan sonra yağını dəyişməyi, e, xarab olan yerlərini düzəltməyi, bunların hamısı bir yerə, bir qaydada. Sonra bu e, taksi sürücülərinin başına nə oyun açırlar? Ta yaxşı fermalarda, yaxşı fermalarda, yani taksi sürücüləri hansı kimlərə məxsusdur, onu da deyəcəm. Yəni taksi e, şirkətləri niyə bu qədər göbələk kimi çoxalır? Azərbaycanda Ə, ə, rəsmi ya rəsmi olmayaraq 70 min taksi sürücüsü var deyirlər. 70 min. Halbuki Bakı kimi şəhərə 8-10 min arası taksi sürücüsü yetər. Gör ailəsini dolandırmaq üçün işsizliyin, korrupsiyanın səviyyəsi hara gəlib çatıp ki, hər kəs taksi sürücüsü olub ki, ailəsini dolandırsın, amma eee gedişata baxdıqda biz görürük ki bunlar kölə fəaliyyəti ilə məşğuldular. Ailə yaşatmaq üçün, evə 5-3 manatçə pul aparmaq üçün eee məşguldirlər bunlar. Demək, şirkətlə, yaxşı şirkətlərdə e, iş, e, iş götürmək üçün bunlar eee 30-35 manat e, pul verməlidilər ki bunlar o şirkətdən e, zənglər qəbul etsinlər. Həftədə 78 e, 70-80 manat da pul bunlar rüşvət olaraq verməlidilər ki, işin çoxunu, yəni gələn zənglər birbaşa bunlara ötürülsün. Başa düşürsünüz? Hələ bu şirkətin içindəki korrupsiyalara baxın. Və bu insanlar aldıqları maşınları özləri 2-3 il ərzində bu maşın ölür. Bu maşının yenisini almaq üçün bunlar qazandığı pul yoxdur ortalıqda. Və e, getdikləri çağırış gəlir, GPS sistemi, naviqasiya sistemi elə səviyyə elə, elə yox bir səviyyədədir ki, Verilen adrese, dəqiq adrese taksi sürücüsü gidip çatabilmir. Ve çatmadıkta da müşteri başka bir sürücüyle gelir. Hemen o sürdüğü yolun kompensasiyası ödenilmir müşteri tarafından. Yani taksi yine aldadılır O gittiği benzinin pulu da özüne kalır. Yani benzinin pulu kaçtırır. E, bu seviyeye gelir düşür. Mənə çatan malumata göre taksi şirketlerinin ekseriyeti... E, e, Rami Zeynalov məxfusdur. General Ra Rami Zeynalov Daxili İşlər Nazirliyində Dövlət Yol Dövlət Baş Yol Polisi İdarəsinin rəisidir bu. Rami Zeynalov və bir də Bəylər Əyyubova məxfusdur. Və hər hansı bir başqa şirkətlər də belə varsa Azərbaycan da. O şirkətlərin arxası var, kırışası var. Yəni rüşvət verəcək hər hansı bir deputat var, aliqarh var, nazir var. Hakim Ailəyə məxsusdur əsas şirkətlərin çoxu mənə çatan məlumata görə. Yəni Azərbaycana o qədər maşın gətiriblər ki, fikir verin, vəziyyət elə yerdə, o yerdədir ki, Azərbaycan maşın ölüxanasına çevrilib. Və təzə mənə çatan təzə məlumata görə Hakim Ailə, yəni Əlipaşayevlər sülaləsi elit taksi e, maşınları alıb gətirəcək takside işlətmək üçün Azərbaycana. Və Ee, bu Ramiz Zeynalov deyilen devlet Yol Poli, Baş Polis İdaresi'nin reisinin kardeşi da Toviz, Tovuz rayon icra başçısı Tofik Zeynalovdur. Yani fikir verin ki birbiriyle korupsiya Azerbaycan'da elə bir seviye çatıp ki, yani hara elini vurursansa gedir bir başa hakim aileye ya en yukarıda duran oligark sülalelere çatır. Fikir verin icra başçılarına, nazirlere. Bu, bu günlerde E, e, yəni tuta tutdur və bunların bu məmurların hansına əl vururlarsa gedir korrupsiyaya ilişir. Gedib korrupsiyaya çatır. Görün səviyyə o e, vəziyyət o yerə gəlib çatdı ki, canlı yayımımızı paylaşmağı unutmayın hörmətli sən vətənlərim. E, bugünkü söhbətimiz taksi fəaliyyəti ilə bağlıdır. Taksi sürücülərinin e, necə istismar olunması, kölə səviyyəsinə salınması və taksi şirkətlərinin kimlərin əlində olması və bunlar hamısı niyə bu qədər yüksək səviyyədə korrupsiya vəziyyətinə gəlib çatır? Heç bir problemlər həll olunmur. Fikir verin ki e, taksi sürücüləri mənə yazırlar ki, onlar əgər Bakıdan çox uzaq bir yerə gedirlərsə, Türkiyəna, Hövsana E, geri dönmürlər e, müştərisiz. Orda çoxu yatıb orada qalır, saatlarla orada gözləyən olur ki, heç olmasa bir müştəri düşsün. Bunlar yəni e, benzin xərcliyib, maşını xərcli e, e, isti maşından istifadə edib boş geri dönməsinlər. Görün taksi sürücüləri hansı hala gəlib çatıblar. Bu da hamısı ondan irəli gəlir ki, şirkət sahibləri ancaq qazancına baxır. Taksi sürücülerini düşünmürler. Yani bu ü, ümumiyetle heransı bir e, e, organizasyada teşkilatta, strukturda taksi sürücülüğü e, faaliyetiyle meşgul olanların e, e, profsayuzu olmalıdır, heyçar olmalıdır ki bunlar şikayetini diyecek bir yer olsun. Düşünün ki taksi sürücülerine şikayet gelirse Bantaddil Gedir taksi sürücüsünden rüşvət alır, pul alır, qorxudur ki, səni tutacam, səni şirkətdən qovacağam. Həmin pulu verən taksi sürücüsü başlayır daha da çox işləməyə. Yazığı, yüklədikcə yükləyirlər. Problemin həllini axtarmaq əvəzinə taksi sürücülərini, yəni kölə kimi, nə bilin bir e, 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 həbsə məhkum olunmuş bir cinayətkar kimi e, qovurlar taksi sürücülərini. Maşınlar bunlar ıı, maşınları belə şirkətdən aldıkda bunlar 35-40 manat maşına ödəməlidilər gündəlik görün bu adam nə qazanmalıdır ki Qazand, qazandığının da 20 faizi buna qalır. Qalan hamısı gedir şirkətə, şirkətin üzvlərinə hələ bir tərəfdən də rüşvət alırlar ki, sənə müştəriləri çox göndərək. Taksi sürücüsü də elə bilər ki, buna çox müştəri gəldikdə bu çox işlədikcə çox qazanır. Əksinə, bunun xərxodu çoxalır. Əksinə, bunun verəcəyi çoxalır. Yenə buna qalan onun o kölə kimi işləməyi olur. Anlayırsınızmı vəziyyət nə yerdədir? Ve bunun hamısı elə bir vaziyete gelip ki yani taksi sürücülerindeki e, e, şikayetler niye olur? Çünkü e, başka sivil ülkelerde Avrupa ülkelerinde taksi sürücüleri bayaq dediğim kimi, Hollanda'daki kimi imtihan verirler. Ya e, bir qeydiyyatdan geçirler, lisenziye alırlar. Resmi surette, resmi surette yani. Bunların hamısı keçməlidir. E, taksi sürücüler Azerbaycan'da niye... iş e, şikayət etmirlər. Niye qorxurlar? Məsəl üçün çoxları mənə yazırlar ki, açıq danışaq da. Hakim ailənin adını çəkmə, İlham Əliyevin adını çəkmə, Mehriban Əliyevanın adını çəkmə. Amma biz bu e, sürəci, bu korrupsiya gedişatını izlesək, yenə gəlir çıxır Hakim ailəyə. Baxın, yenidən elit taksilər gətirmək istəyirlər Azərbaycana. Yenə Hakim ailənin pulu var. Ya bunu gətirən aliqarh yenə qazandığı, bu dərisini soyduğu taksi sürücülərinin o pullarını yenə verəcəklər hakim ailəyə. Anlıırsınızmı? Və taksi sürücüləri açıq şəkildə şikayət edə bilmirlər çünki bu korrupsiya zincirvari elə bir bağlantıdır ki, bu rüşvətxorluq, bu qorxu, bu basxı, bu özbaşınalıq hamısı zincirvari bağlıdır. Sən şikayət etdikdə həmin taksi şirkətləri, yol polisi, vergi nazirliyi və həmin o hakim ailə yeni problemlər yaradacaqlar. Niye problem? Çok kazanma üçün, taksi sürücülərini kölə kimi işlətmək üçün, qorxutmaq üçün yeni problemlər yaradacaqlar. Məsəl üçün deyəcəklər ki, taksi litsenziyasını almaq üçün, sürücülük vəsiqəsində əlavələr etmək üçün imtahan verəcəksən. Və həmin taksi sürücüləri də 100% bilirlər ki, Azərbaycan da bu səviyyədə imtahan vermək nə deməkdir. Yenə bunların yolacaqlar, soyacaqlar. Ona görə də çoxları qorxusundan sakitcə dururlar. Kölə kimi işlədilər ki, yenə heç olmasa 1-2 manat belə qazansalar, ailələrinə, yəni özləri özlərini aldaddılar. Amma gözəl vətəndaşlarım, hörmətli taksi sürücüləri, siz nə qədər bu işlərdən qorxsanız, çəkinsəniz, yenə başınıza başqa bəlalər açılacaq. Yenə siz kölə kimi işləyəcəksiniz. Əgər biz Azərbaycanda ümumi şəkildə korrupsiyanın arxasında duran o nöqtəni yox etməsək, o dayağı yox etməsək, siz durdukça duracaksınız, korktukça korkacaksınız ve daha da artık şekilde köle kimi sizden istifade edecekler. Yani problemleri çözme için ben danıştım ya başka blogger danıştı ya siz özünüz bir grup yarattınız. Düşünün ki ülkede ne baş verirse bugün korupsiya bağlı tutulanların hamısını bir başa prezidentin nezaretindedir. Prezidentteki bu, bu korupsiyanı yaradan bir şahstır. Yani bunu artık biz min defa e, e, müzakere etmişik. Yani biz siz korktukça problemlerinin hellinin kökünü tapmaktan etrafınızda olan bu şirket yakşıdır, o şirketin memuru kimdir, e, hansı memurdur, o memuru götürmekle siz fikir verin ki bu günlerde her hansı bir naziri, her hansı bir memuru çıkardıklar yerine kimleri tayin edirlər. Yine kimlerinse gohumu, Yenə hansısa məmurun qohumu, İlham Əliyevin öz qohumları, Mehriban Əliyevin öz qohumları. Bunlar, yəni korrupsiyanın mənbəyini biz məhv etməliyik, sistemi məhv etməliyik. Gözəl vətəndaşlarım, yəni şikayətləri bir məmurdan o biri məmurla etməklə bir taksi şirkətini bağladıb, başqa bir taksi şirkətini daha yüksək səviyyədə guya başlanğıcda işləməsinin heç bir mənası yoxdur. Fikir verin ki, London taksiləri vaxtında London taksilərini kim gətirmişdi Azərbaycanə? Ziya Məmmədovla İlham Əliyev. Ziya Məmmədov axırda kim çıxdı? Korrupsiyanın ən başında duran, oğlu ayı əti yeyən anar, nə bilim, Cəmaləddin Heydərovun oğlanlarının ayısını alıb yeyən, yəni fikir verin ki, bu zəncir haralara gedir çıxır yenə? Cəmaləddin Heydarov kimin kadridir? Heydər Əliyevin. Bu son illərdə neçə illərdir kimə xidmət edir? İlham Əliyevə. Yenə gəlib çıxırıq biz o səviyyəyə. Bəylər Əyübov kimdir? Bu taksi şirkətlərinin arxasında duran bu səviyyədə bu tə, ə, şirkətləri bax belə sizin kölə kimi işlədən İlham Əliyevin və onun atasının mühafizəçisi. Yəni biz ə, ə, bunu nə qədər fırlatsaq da sizin ən kiçik problemlərinizi belə dilə gətirsək də Korrupsiya mənbəyini biz dağıtmayınca, bu korrupsiya səbəbkar olan sistemi məhv hiç heç nəyə nail ola bilməyəcəyik. Bax, mənim budur. Anlayırsınız mı? London taksileri gelende deyirlər ki, taksi sürücülerinin vəziyyəti yaxşıydı. Bir manat e, oturan kimi taksiye verirdiler. və yaxud e, bir məsafədən başqa məsafəyə getdikdə maşında üç nefer idilərsə, Biri 2 kilometrdən sonra düşürdsə, qapını açdılar, örttülər, 1 manat yenə verdilər. Bu ancaq maşının istifadəsi üçündü və deyirdi ki, 2 e, kilometrdən sonra başqa bir e, sərin işin düşəcək və ona görə də 1 manat əlavə edirdilər. Amma nə oldu axırda? Çünki yerimədi. Korrupsiya o səviyyədədir ki, heç bir vətəndaş üçün yaxşı yaşayış səviyyəsi qurula bilməz. Çünki bir Taksi şirkəti hətta heç oliqarxlara aid olmayan başlayırsa işləməyə, o kiməsə bağlıdır, kiməsə rüşvət verir. Anlayırsınızmı? Taksi şofirləri e, e, zəng almaq üçün, e, əlavə müştəri almaq üçün rüşvət verməlidir. Siz görün ki, səviyyə hara gəlib çıxıb. Bərbad vəziyyətdə ölkəmiz bərbad vəziyyətdədir. Yəni bunu çatdırmaq istərdim sizə taksi şoförləri ilə bağlı. Sadəcə xahiş edirəm ki canlı yayımımızı paylaşın ki şirkətlər kimə məxsusdur, bu şirkətlər niyə bu qədər çoxalır Azərbaycanda? Niyə çoxalır bu qədər? Onu da demək istəyirəm sizə. Çatdırmaq istəyirəm ki həmin o şirkətlərin hamısı qazandığı pulları özünə qənimət bilir. Çünkü vergi vermirlər e, ve sizi köle kimi daha da çok işletmelidiler ki verdikleri rüşveti kim olur olsun. Biz artık bilirik ki prokuror da təyin olmaq için, icra başçısı da təyin olmaq için, nazir de təyin olmaq için, her hansı bir vəzifiyyə tayin olmaq için rüşvet verilir. Meblekler var, summalar, yani farklı farklı meblekler var ve bu alınan pulların da hamısı yadınızdadır Güler Ahmetova'nın ə bu ə el tep tep al al veri pul birbaşa Ramiz Mehdiyeva gedirdi çıxırdı hələ atyordqa məsələsi. Yəni bu gün dəyişən nə var ki? Həmin sistemdir da. Bu şoular, çiy tutmalar var, asmalar var, kəsmələr var. Ha? Hamısı bunun İlham Aliyev ve Heyderizm sisteminin hayatta kalması için, hakimiyette kalması için nezarda tutulub. Gözel vatandaşlarım, taksi sürücülerine saatlerle danışabilirik, onların hakkı nece pozulur. Maşına oturup düşmek, her defa maşını durmadan sürmek, maşını bunlar alırlarsa, 10 bin dolara alırlarsa, bu maşını artık təmirinə iki yıldan sonra bu maşın atılmalıdır. Bəs 10 bin doları bu yazık sürücü hardan kazanacak ve gidip şirketten təzə maşın götürəndə isə bunun kazancının 50-60 fazla günde gelir hemen o şirkete. Bu ne kazanacak? Benzin pulu, yağ değişme, filtre değişme, ıı, ne bileyim maşının çiholun değişme, maşının ıı, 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 Fərqli-fərqli xərclər var. Hələ yol polisi bunu saxlayacaq. Bir məsafədən o biri məsafəyə gedəndə GPS sisteminin bərbad olmasına görə, yəni navigasiyanın başqa bir ə, qadağan olunmuş bir yerdən girəndə rüşvət isteyirlər. Sürücüyə şikayət gələndə bantad del gəlir düşür üstünə. Yəni əziz vətəndaşlar, hörmətli taksi sürücüləri, siz nə qədər susdansınız vətəndaş olaraq, heç taksi fəaliyyətinizdən kənara qoyaraq, övladlarınızdan Məktəblərdə, uşaq bağçalarında, universitetlərdə alınan rüşvətlər, valideynlərinizə verən, verilən 150 manat e, pensiya, əlillərimizə verilən 150 manat pensiya, bunların hamısı bir-biri ilə bağlıdır. Korrupsiya sistemi elə səviyyəyə gəlib çatdı ki, Azərbaycanda sən bir zənciri qırmalısan. Sən hə də çalış ki, taksi sistemində e evet, bu strukturda olan problemləri aradan kaldırsın. İnanın mənə, qaldıra bilməyəcəksiniz. Allah'a and olsun qaldıra bilməyəcəksiniz. Bir şirkəti, yəni indi görün vəziyyət nə yerdədir. Bir naziri demək niyilər vurmaq üçün onun yerinə öz adamlarını gətirmək üçün hakimiyyətin ən başında duran klanlar. Məsəl üçün, e, bu gün e, mədəniyyət nazirini işdən atıblar. Ha? Garayevi. İşten atıplar. Onun yerine artık hazırlamıştılar öz adamlarını. Rüşvetin de alıplar. Yani o sistemde rüşvet durabilmez. Yeni gelen insan başka formada, farklı farklı formalarda o rüşveti yığmalıdır ki verdiği pulu çıkartsın. Ve ve her aylık dolya var. Yani bu piramida, korrupsiya piramidası siz demeyle değil ki bunun içinde bir taş var. O taşı götürək və bununla da e, metastaz verib artıq korrupsiya sistemi. Kəsib atmaq vəssalam. Bunun müalicəsi mümkün deyil. Taksi sürücüləri elə səviyyəyə gəlib çatıblar ki, bunlar kölədirlər artıq. Fikir verin ki, iki universitet qutarmış Azərbaycanlı iş tapa bilmədiyinə görə, çoxları da ikinci işdə işləyirlər. Bir gün, bir 8 saat ardışı şey istəyirlər, əlavə pul qazanmaq üçün gedirlər taksi fəaliyyəti ilə məşğul olurlar. Ve özünüzü yorursunuz. Sağlamlığınızı yorursunuz. Kazancınız da sıfırdır. Ve bunun hamısının da sebepkarı oligarkların göbelek kimi Azerbaycan'da 50'ye kadar 60'a kadar değiller taksi şirketi var. Ya bu haradır. Nedir yani? Elbette ortada konkurensiya olur. Kazançlar aşağı düşüyor. Bir düşünün ki taksi şirketinin birinden o birisine değiller ki neftçilerden ə e, e, deyək ki həfsana neçə aparırsınız. Tutaq ki deyir 10 manata. Həmin qiyməti yendirirlər 9 manata. Sürücünü düşünmürlər ki, ya bə bu yazığı sürücü nə qazanacaq? Bu 10 manatdan bu 2 manat qazanırdısa, 9 manatdan nə qazanacaq? 1 manat 50 qəpik. Yəni səviyyə o səviyyəyə gəlib ki, taksi sürücülərini necə aldadılar ki, həmin o e, sürücülər e, deyirlər ki, e, Bir məsafədən başqa məsafiyə getmək 5 manatdır. Şirkət də amma deyir ki, 5 manat 32 qəpikdir, ya 35 qəpikdir və həmin o hesablar 32, 35 qəpiyi taksi sürücüsü geriə verə bilmir. Bunlar 10 manat verib gedirlər. O 1 manat yoxa çıxır arada. Fikir verirsiniz və çoxu 1 manat at, 32 qəpik dərdi çəkən var, amma siz fikir verin ki, 32 qəpiklər hara yığışır gedir. Fikir verin ki Bütün məqsəd həmin o şirkətlərin, aliqarların, şirkətləri bəylər Əyyubovun, e, sonra e, e, Ramiz Zeynalovun, generalin, e, Heydər Əliyev ailəsinin, İlham Əliyev ailəsinin ailələrin səviyyəsi hara gəlir çıxır bu şü rüşvətlərin. Yenə gəlir çıxır ora. Yəni çox danışa bilərəm bu şirkətlər haqqında. Yenə mən düşünürəm ki Bu şirkətlərlə bağlı taksi şoförlərinin, taksi sürücülərinin qazancları e, e, ilə bağlı taksi sürücüləri bir yerə yığışaraq, bir yerə yığışaraq bu şirkətlərin dövlət səviyyəsində, yəni dövlət başçısı rüşvət alsa, adam qırla qırla qar. Yəni şikayətimiz kimədir, kimdəndir? Dövlət başçısı bu rüşvətin başında durur. Siz kimə şikayət etmək istəyirsiniz? Biz kimə şikayət etmək istəyirik? Ali Qarxlar Nazirlər, icra başçıları, Ramiz Zeynalov kimi dövlət baş yol polis idarəsinin rəisi kimi insanlar, şirkətlər açırlar, taksi şirkətləri, çünki maşınla bağlıdır. Bu da yol polisinin başında durub. Əlbəttə ki, sürücüləri bunlar kölə kimi işlədəcəklər ki, tez bir zamanda qoyduqları pulu götürsünlər. Çünki tuta tutdu, asa astı, kesə kəsti, ümidləri yoxdur dövlətin Dövlət strukturlarının qanunla, qayda ilə, yəni uzunmüddətli işləməsinə heç bir məmurun İlham Əliyevin özünün belə ümidi yoxdur, güvəncisi yoxdur, inanmır. Tez-tez dağıtmaq. Çünki 20, 25 ildi, 27 ildi, 30 ildi hakimiyyət dedilər, ancaq dağıtmaqla məşğuldudular. Canlı yayımımızı paylaşmağı unutmuyuq, xahiş edirəm. YouTube kanalımda da paylaşacam, Instagram kanalımda da paylaşacam və siz də Facebook üzərindən canlı yayımımızı paylaşın ki, hamma eşitsin. Yəni korrupsiya bir nəfərin, iki nəfərin ə, ə, əməli deyil ki, götürüb atasın. Sarkashvili nə dedirdi? Korrupsiya bir apendisitti kəsirsən, atırsan. Sakashvili deyirdi ki, mən almıramsa, sən də alma. Heç kim almır və korrupsiya ola bilməz. Əgər dövlətin başında duran klan, dövlətin başında duran sülalə korrupsiyadan uzaqdırsa, heç bir məmurun, heç bir məmurun duxu çatmaz ki, korrupsiya ilə məşğul olsun. Məhz dövlətin başında duran sülalə korrupsiya ya Ə, imkan yaradır. Həmin o məmurları çirkəbə bulaşmağa imkan yaradır. Belə oğurluqları ilə, belə saxta şirkətlər yaratmaqlarla offşor şirkətləri xarici də malları mülkləri olsun ki, bax bu gün görürsünüz, bir misal çəkirəm. Hər hansı bir məmuru götürürsə, hər hansı bir məmuru götürsə, siyahını mən sizə canlı yayımlarda deyirəm. Nələri-nələri var. Bu məmur nə deyə bilər? Çünki İlham Əliyev atası ona şəraiti yaradıblar ki, illərcə yesin dağıtsın bu ölkəni. Sonra bunlar istədiyi vaxtı həmin o məmuru götürəndə səsi çıxmasın. Bak budur bunların mübarizə metodu. Korrupsiya. Əsas da məsələ budur ki, hakimiyyət əldə qalsın. Həmin o ələ keçirdiklər məmurların varlarını, dövlətlərini alırlar. Azərbaycan xalqına da o var dövlətdən, o ələ keçirilən e, korrupsiyaya bulaşmış pullardan Azərbaycan xalqına nə taksi sürücülərinə, nə müəllimə, nə həkimə xeyir yoxdur. Yenə gedir İlham Əliyevin şəxsi kəznasına, şəxsi bank hesablarına, xaricdəki olan banklara. Çox sağ olun izlədiyiniz üçün. E, gələn görüşümüzdə başqa korrupsiya, e, verlik e, başqa korrupsiya e, mənbələri ilə bağlı, faktları ilə bağlı canlı yayım edəcək. Canlı yayımımızı paylaşmağı unutmayın və bu canlı yayımın altında bütün suallarınızı Taksi sürücüləri, taksi fəaliyyəti ilə bağlı olan insanlar yaza bilərlər. Taksi şirkətləri kimlərə məxsusdur? Adlarını yazın, qorxmayın. Siz nə qədər qorxsanız, korrupsiyanın içində ölkə də, vətən də, bütün xalq da boğulacaq. Qardaş, sizə, bacım, sizə haqq olan, sizin haqqınız olanı siz tələb edirsiniz. Heç kimi döy, öldür, as, kəs demirsiniz ki, haqqını istəyirsən də, ha, sən. Sənə məxsus olanı istəyirsən də bu dövlətin vətəndaşı olduğun kimi, vergini verirsən, benzini pulla alırsan, maşınını pulla təmir edirsən, taksi sürücüsü, sənə haqq olanı niyə almaqdan qorxursan? Dədiyim kimi, çünki qorxursan ki, bu korrupsion rejim, bu korrupsion rejim sənə başqa problemlər açacaq. Özünə güvənmirsən. Özünə güvən. Çoxunuz Universitet təhsil almış adamlarsınız. Bir taksi litsenziyası almaq üçün imtahanından qorxursunuz? Yox, siz ondan qorxmursunuz. Bilirsiniz ki, o il imtahanı da korrupsiyaya bağlayacaqlar. Sizdən fərqli formalarda barierlər yaradacaqlar, problemlər yaradacaqlar ki, siz o litsenziyanı pulla alasınız. Litsenziyaya pul verməlisiniz əlbəttə almaq üçün, amma imtahanları keçmək üçün. İmtahanları keçmək üçün sizə fərqli formalarda, eee, problemlər yaradacaqlar. Bundan qorxursunuz. Yenə də gördünüzmü? Korrupsiya elə bir səviyyəyə gəlib çatıp ki, gedir, çıxır bir nöqtəyə. Biz də demək o nöqtəni, o korrupsiyanı yaradan nöqtəni məhv etməyə çalışmalıyıq. Bir xalq olaraq, bir vətəndaş olaraq belə bu gün Şuşada inaqurasiya edir Erməni dəğaları. Bu nəyin nəticəsidir? Biz nədən qorxuruq? Hə? Bu bizim üçün utanc deyilmi? Gondarma Karabağ Respublikasının prezidentinin inaugurasiyası ve devlete ait olan strukturlar susurlar. Aynı şeydir. Yani biz e, e, Ruslar demişken kurgami kurgami ni budim matay. da Yani etrafında problemin etrafında fırlana fırlana güya ki öz başımızda biz problem halledirik. Eyle değil. Problem halletme için o problemin düz üre üreğine vurmak lazımdır. O ürekteki Bu dövləti, bu hökuməti, bu 27-30 ildə bu hala salan sülalədir. Mən üzr istəyirəm, əgər ə başkacür danışdımsa, amma düzə düz demək lazımdır. Problemin həllini axtarmalıyıq biz. Problemin ətrafında kuruq kuruqlamamalıyıq, dairələməməliyik. Çox sağ olun izlədiyiniz üçün, paylaşmağı unutmayın. Təşəkkür edirəm.